Qazaxda ümumili lider Heydər Əliyevin Azərbaycançılıq məfkurəsinin gənclərin vətənpərvərlik tərbiyəsində rolu mövzusunda konferans keçirilib. Milli ideologiyamızın və mənəvi dəyərlərimizin yaşadılması, bütün azsaylı xalqların birgə mənafelər və eyni hədəflər uğrunda birliyi diqqət mərkəzində olub. Bunları rəhbər tutaraq gənclərin ölkənin ictimai-siyasi həyatında oynadığı rol, dövlət idarəçilik strukturunda təmsilçilik kimi missiyasının əhəmiyyəti vurğulanıb. Gənc nəslin vətənpərvərlik hisslərinin artırılması istiqamətində cəmiyyətin mühüm rolundan, Qazaxda bu istiqamətdə aparılan maarifləndirici tədbirlərdən danışılıb.